23 may 2026. Bu gün ömrümdən daha bir il tamam olur. Bu gün doğum günü olan hər kəsi təbrik edirəm. Allah sağlam və mənalı ömür nəsib eləsin. İnsanların sağlığında dəyərini biləyin. Sonra çox gec olur. Aslan Uğur yazıb ki, sağlığımda istə mənim xətrimi. Bu dünyaya gəlməyəcəm bir də mən. Bilirsənsə vaxtında bil qədrimi. Bu dünyaya gəlməyəcəm bir də mən. Silinərsə bu yollardan izlərim, dodağında buz tutacaq sözlərim. Ölüb getsəm axtaracaq gözlərim. Olmayacam xeyirdə mən, şərdə mən. Bu dünyaya gəlməyəcəm bir də mən. Bu dünyaya gəlməyəcəm bir də mən.